Xəbər verdiyimiz kimi Azərbaycanın xalq artisti Ağdadaş Ağayev balta ilə qadını yaralayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, məsələ ilə bağlı Daxili İşlər Nazirliyi açıqlama yayıb. Qeyd olunub ki, iyulun 22-sində Bakı şəhər sakini olan Cəlilov ərizə ilə polisə müraciət edərək həmin gün saat 07 radələrində gözətçi işlədiyi özəl tibb müəssisələrindən birində olan zaman paytaxt sakini Ağdadaş Ağayevin xuliqanlıq zəminində onu söyərək təhqir etdiyini, əlindəki balta ilə onu hədələdiyini bildirib. Cəlilov daha sonra izahatında Ağdadaş Ağayevin baltanı ona tərəf atan zaman orada çalışan Paşiyevan ayaq nahiyəsinə dəydiyini və onun xəsarət aldığını yazıb. Faktla bağlı Binəqədi rayon polis idarəsində araşdırma aparılıb. APA TV-nin əldə etdiyi son məlumata görə hadisə Binəqədi rayon ərazisində xalq artisti Ağdadaş Ağayevin yaşadığı binanın həyətində özəl klinika ilə üzbəüz yerləşən ərazidə baş verib. Xəstəlikdən əziyyət çəkən xalq artistin halı pisləşdiyi üçün klinikadan yardım istəyib. Evinin eyvanına çıxan Ağdadaş Ağayev xəstəxananın personalına müraciətlə vəziyyətinin pisləşdiyini, təcili həkim yardımına ehtiyacı olduğunu bildirib. Mühafizəçi isə onu klinikaya dəvət edib. Bu zaman Ağdadaş Ağayev əlində olan baltanı mühafizəçiyə tullayıb. Balta yerə düşən zaman isə orada xadiməsi işləyən qadın ayağına dəyərək ona xəsarət yetirib. Hazırda baş verən faktla bağlı araşdırma tədbirləri davam etdirilir. Yenilənmiş məlumatları təqdim edəcəyik.